Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinin, Ağdaş Regional Mədəniyyət İdarəsinin, Uzaq Rayon Mərkəzləşdirilmiş Kitabxana Sisteminin Yuxarı Çini Qız Saliflər Kitabxanasının müdiri Əliyeva İlhamə. Bu gün mən sizlər üçün yazıcı dramaturq Novruz Gəncəlinin həyatı haqqında qısa məlumat vermək istəyirəm. Novruz Gəncəli 1921-ci ildə 12 sentyabrda Bakının Maştağa kəndində dəmirci İsmail Zəbihin ailəsində anadan olmuşdur. 8 yaşında olarkən atasını itirən Novruz Gəncəli böyük qardaşı Qulam Hüseyin Sadıqovun himayəsində yaşamışdır. Qardaşı Qulam Hüseyin Sadıqov və anası Hacı Zeynalabdin Tağıyev adına toxuculuq fabrikində işə düzəlmiş, Novruz Gəncəli isə həmin fabrikin nəzdində olan 63 saylı orta məktəbdə ibtidai təhsil almışdır. Bir müddət sonra Qulam Hüseyin Sadıqovun təcrübəsi nəzərə alınaraq Gəncədəki fabrikaya göndərilir. O, orada baş mühəndis vəzifəsini icra edir. Beləliklə, Sadıqovlar ailəsi 1929-cu ildə Gəncəyə köçüb. Novruz Gəncəli Gəncə şəhər 3 saylı Beynəlmiləl Orta Məktəbində təhsilini davam etdirir. Lakin 1938-ci ildə qardaşı Qulam Hüseyin Sadıqov vəfat edir və ailənin bütün qayğıları Novruz Gəncəlinin üzərinə düşür. Buna baxmayaraq Novruz Gəncəli məktəbi bitirdikdən sonra 1939-cu ildə Bakı Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil olur. Novruz Gəncəlinin Odlu Ürək adlanan ilk kitabı 22 yaşında işıq üzü görüb. Sonrakı illərdə Unutulmaz Günlər, Şeirlər, Dalğalar, Mənim Mahnılarım, Üst Dost, Könüllər Açılanda, Unuda Bilmirəm, Ədəbi Dost, Şeir kitabları ilə yanaşı ümumilikdə 14 kitabı nəşr olunub. Ona Gəncəli təxəllüsünü şair Əhməd Cəmil verib. Şair, dramaturq, tənqidçi, müəllim və ictimai xadim olan Novruz Gəncəli eləcə də Byronun Kavur, Makiyinkonun Tribunal, Patrikin Qəribə Missis Sevinç, Brechtin Kuray Ana və onun uşaqları pyeslərini Azərbaycan dilinə tərcümə edib. Novruz Gəncəli həm də bir dramaturq olan Azərbaycan teatrına maraqlı və orijinal sərgili dövrünün aktual problemlərini özündə əks etdirən pyeslər yazıb. Ədibin komediyadan ibarət kitabları Moskvada Sovetski Pisatel nəşriyyatında rus dilində nəşr olunub. Habelə müəllifin pyesləri rus dramaturqları tərəfindən tərcümə edilir. Novruz Gəncəlinin pyesləri Gəncə Dövlət Dram Teatrı, Azərbaycan Musiqili Komediya Teatrı, Gənc Tamaşaçılar Teatrı, Naxçıvan Musiqili Dram Teatrı, Ağdam Dövlət Dram Teatrı tərəfindən səhnələşdirilib. Novruz Gəncəli Azərbaycan dramaturqiyasında Şəlalə adlı ilk elmi fantastiki pyes sayılan əsərin müəllifidir. Həmçinin Məhəbbət Körpüsü, Ev Bizim, Sir Bizim, Səadət Yağış Deyil pyeslərinin də müəllifidir. Novruz Gəncəli 1995-ci ildə 19 oktyabr Bakı şəhərində vəfat etmişdir və Maştağa qəsəbəsində Pirşəhid qəbristanlığında dəfn edilmişdir.